Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan ordusu Ağdərə istiqamətində yenidən irəliyib. Sputnik Armeniya xəbər verir ki, bu barədə bölgənin rəhbəri Hayk Baxşayan deyib. Onun sözlərinə görə Azərbaycan hərbiçiləri 2 gün əvvəl irəlilədikləri mövqeləri tutublar və Norqazançı kəndi istiqamətində yenidən irəliyiblər. Hazırda ordumuzun kənddən 500 metr məsafədə yerləşdiyi bildirilir. Əvvəl bu mövqe 1,5 km məsafədə idi. Ordumuzun Ağdərə istiqamətində irəliləməsinin 3 səbəbi ola bilər. Birincisi, mümkündür ki, Sırxəvən kəndi istiqamətində ki postlarda sülh məramlar olmayıb da Azərbaycan ordusu mövqelərini irəli çəkib. İkincisi, son proseslər fonunda bu addım erməni qoşunlarının çıxarılması bəndini hələ də yerinə yetirməyən Rusiyaya xəbərdarlıq ola bilər. Azərbaycan razılaşma yerinə yetirilməsə, irəliləyəcəyinin mesajını verir. Üçüncüsü, razılaşma bəndlərinin tam yerinə yetirilməsi prosesini tezləşdirmək və istəklərimizi qəbul etdirmək məqsədi ilə kiçik çaplı antiterror əməliyyatı istinad deyil. Yeni mövqelər məhz əməliyyat şəraitinin optimallaşdırılması üçün lazımlıdır. 2 gün öncə DTX tərəfindən həbs edilən Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədovun məhkəməsi keçirilib. Səbail rayon məhkəməsində sabiq başçıya hökm oxunub. Məhkəmə onun barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının verdiyi təqdimata baxıb. Məhkəmənin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, Prezident İlham Əliyevin sərəncamı ilə Alim Paşa Məmmədov öz vəzifəsindən azad edilmişdir. Sosial şəbəkələrdə uzun müddət davranışda müalicə olunan Gənclər və İdman Naziri Azad Rəhimovun dünyasını dəyişməsi ilə bağlı xəbər yayılıb. Onun müalicə olunduğu xəstəxanada dünyasını dəyişdiyi bildirilir. Gənclər və İdman Nazirliyinin mətbuat xidmətindən Nazirin ölüm xəbəri təksib edilib. Bildirilib ki, Nazirin vəziyyəti ağırdır. Əfsuslar olsun ki, Nazirin vəziyyəti ürək açan deyil, onun ölüm xəbəri yalandır. Lakin onun səhhəti ilə bağlı konkret heç nə deyə bilmərəm deyə qurumun sözçüsü Səmayə Məmmədova bildirib. Hələ oktyabrın əvvəlində müharibənin nəticəsi aydın idi, lakin Ermənistanda siyasi qüvvələr döyüş fəaliyyətlərinin tez bitməsi ilə bağlı konsensus əldə edə bilmirdilər. Bunu Qarabağdakı separatçıların lideri Arayik Aritunyan deyib. O, həmin dövrdə Ermənistanda bir çox siyasi qüvvənin müharibənin dayandırılmasını satqınlıq hesab etdiyini bildirib. Aritunyana görə müharibədə məğlubiyyətin əsas səbəbi Ermənistan rəhbərliyinin 1994-cü ildən sonra dünya təcrübəsindən dərs çıxara bilməməsidir. O, həmçinin Ermənistan rəhbərliyinin zamanında ermənilərin böyük hissəsinin Qarabağdan getməsinə izin verdiyini ciddi səhv adlandırıb. 44 günlük müharibə zamanı ermənilər Azərbaycan ərazilərini tam tərk etmişdi. 14 noyabr 2020-ci ildən başlayaraq Rus sülh məramları ermənilərin Qarabağa daşınmasını və onların məskunlaşması üçün bütün tədbirləri həyata keçirməyə başladı. Rəsmi məlumata görə Qarabağa 14 noyabrdan etibarən ümumilikdə 52,7 min erməni gətirilib. Lakin gətirilənlərin bir qismi Ermənistan və Rusiyaya gedib. Hazırda Qarabağda 30 min civarında erməni yaşadığı bildirilir. Ukrayna Prezidenti Vladimir Zelenski Putinlə görüş üçün yer təklif edib. Vatikan Rusiya Prezidenti Vladimir Putinlə görüşmək üçün ideal yerdir. Bunu Zelenski La Republika'ya müsahibəsində deyib. O, Putinlə görüşün baş tutacağını və bunun Donbasdakı müharibəni bitirmək üçün lazım olduğunu bildirib. Qeyd edək ki, Zelenski 26 aprel tarixində Ukrayna Prezidenti aparatının rəhbəri Andrey Yermaka Putinlə görüşün detallarını müəyyən etmək üçün təlimat verib. Türkiyənin istehsal etdiyi pilotsuz uçuş aparatlarının ABŞ radarları tərəfindən təyin edilməsi faktı ortaya çıxıb. Bu barədə ABŞ-ın hərbi müdafiə saytı olan Defense News-da çıxan məqalədə bildirilib. Məqalədə qeyd edilib ki, ABŞ Avropalı müttəfiqlərini PUA-larla mübarizə mövzusunda təşviq edir. Qarabağda baş verən müharibədə qərb güclərinin lazımı dəstlər aldığı da qeyd edilib. İlk dron müharibəsi adı verilən Qarabağ savaşında Türk PUA-larının müvəffəqiyyəti ilə bağlı ABŞ-ın Avropadakı müttəfiqlərinə dronlara qarşı qamət imkanlarının artılması üçün tövsiyələr etdiyi bildirilib. Hazırlanan hesabatda ABŞ-ın Qaradəniz sahilində olan ölkələri PUA-larla mübarizəyə diqqət vermələr üçün dəstəklənməsi lazım olduğu ifadə edilib.
Bakıda və Abşeron yarımadasında aprelin 29-da havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli İcra Metrologiya Xidmətindən verilən məlumata görə mülayim şimal qərb küləyi əsəcək, gündüz arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-13, gündüz 18-23, Bakıda gecə 11-13, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 45-50% təşkil edəcək. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 11-16, gündüz 23-28, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə sabah Abşeron yarımadasında xəzri küləyinin ara bir güclənəcəyi gözlənilir ki, bu da meteo həssas insanlarda narahatlıq hissi yarada bilər. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.